Ne oldu? Yaxşı. Hə. Biz de çək bir çalaq sənin üçün. Məni naz ilə salıb işə, məni naz ilə salıb işə. Amma düşmədim təşvişə, düşmədim amma təşvişə. Gəl ona qalsa verilişə, gəl ona qalsa verilişə. Naz ilə yan yanadı, naz ilə yan yanadı. Balkona çıx meyxanadı, balkona çıx meyxanadı. Dediği söz əzəl anlamaz, hər nədir gözəl anlamaz. Naşı nə qəzəl anlamaz, naşı şeir qəzəl anlamaz. Sən sözü qəzəl xanadı, sən sözü qəzəl xanadı. Balkona çıx meyxanadı, balkona çıx meyxanadı. Şükür eləsən, hər günü və şükür eləsən. Əvruc qılıb zikir eləsən, namaz qılıb zikir eləsən. Ay, mən demərəm fikir eləsən, söz deyəndə fikir eləsən. Bax ədəbə ərkana de, bax ədəbə ərkana de. Çıx balkona meyxana de, balkona çıx meyxana de. Dostlar burada oturubdur, əntiqə məclis qurubdur. Qızlar evdə oturubdur, arvat evdə oturubdur. Baxır səliqə səhmana de, baxır səliqə səhmana de. Balkona çıx meyxana de, balkona çıx meyxana de. Kamil məni ilə sözləşib, beymin məni ilə sözləşib. Naz ilə məndən dilləşib, naz ilə məndən dilləşib. Hamı maskada əyləşib, hamı maskada əyləşib. Mən də baxım ekrana de, sən də baxıb ekrana de. Bax səliqə səhmana de, balkona çıx meyxana de. Açan güllərin solacaq, açan güllərin solacaq. Bu dünya kimə qalacaq, ikinci tur nə olacaq, ikinci tur nə olacaq. Çıxacağıq biz idmana de, çıxacağıq biz idmana de. Bax səliqə səhmana de, balkona çıx meyxana de. Sənətçi gözləyir, məni sənətçi gözləyir. Yaxşı sənətçi izləyir, sənət sənətçi izləyir. Bizi hər bir kəs izləyir, bizi bütün dünya izləyir. Sən sözün Azərbaycana de, sözünü Azərbaycana de. Balkona çıx meyxana de. Bəsdir də. Bəsdir, bəsdir. Meyxana be. Bəsdir. Sağ olun, sağ olun. Keyfimiz biraz kökəlsin dedik. Allah.